Şəki şəhərində ər öz həyat yoldaşını başqa kişi ilə öz evində tutub. Kanal 13 Oxuaza istinadən xəbər verir ki, bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Ev sahibi qonağa hər şeyi etiraf etməyin qarşılığında ona zorakılıq göstərməyəcəyini vəd edib. O qeyd edib ki, həyat yoldaşı həmin şəxslə gedə bilər. Türkan, istəyirsənsə mən halallığını verirəm. Qoşum səni bunun qoluna get. 5000 manat da aliment verməyə hazıram. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki Regional Qrupunun baş inspektoru, polis baş leytinantı Mahir Məsimov bildirib ki, videoda görünən şəxslər və yaxınları bir-birlərindən qarşılıq şikayət ərizələri ilə Şəki Şəhər Rayon Polis Şöbəsinə müraciət ediblər. Hazırda polis şöbəsində məsələ ilə əlaqədar araşdırma aparılır. Araşdırmanın nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək. Mən gətir soğumuşam sana buraya. Ha? O gətir soğumuş sana buraya. Düzgün dinle. Sen onda loksun ha. Ben o çağırım. Ben de soğma, soğma, soğma dinle. Ana otur tanışık. Çabra, çabra. Bir daha kahve et. Sen kişisin. Sen hala kişisin. Sen abinle ne çabuksun tanıştın? Bir yıl var. Ana kaçıp gidiyor. Ha, içeriden siz bilsen. Ha, içeriden bilsen siz bilsen. Sen abone ne edeceğim misin bak kapıdan? Ha, dayan bir dakika. Hon verme. Ha, hon verme. Ben sizin. Ha, biliyor ki, ben papağım yok de yapar. Papağım yok mu bende? Ben de diyeyim ki, top mu? Vurmayacağım. Vurmayacağım. Görme değil. Bende papak yok diyorsun ben. Sen elemem sana oğlum. Bunu sen elemem sana. Bu elyen olur elbette. Ne? Ha, el ulaşı olsa. Ha, hay sen bir güne koyacağım. El ulaşı olsa. Görme değil. Ayazım orada dur mən. Bir dəqiqə. Bir dəqiqə də bir dəqiqə. Qorxma. Ha mən varam sizə heç də təşkil edəmirəm. Nə qədər vaxt çıxarsın? Qaçıb girirsən sağ habra. Hardan qaçıb girirsən? Habra nədirsə? Bax elə danışsa. Ha sən uşaq varsan. Gün deyirəm. Düzünü dinə. Dinə ki mən lotuyam. Düzünü dinə. İstəyirsən o? İstəyirsən sən qolunu bölmə gəlin göndərim. Az istəyirsən az olur. İstəyirsən sən mən sana o gün dedim ki, Türkan sana halallığını verirəm. İstəməyə bilərsən ben. İstəyirsən sən o ilə göndərim ki, alimi 5000 verəcəm ayağına. Abala, nə qədər vaxt abidəsən? Bir sür iki saat var ya öyüncüm ki. Hə, sən ana, o uşaq var, elə ağzımı açdırma.